LLP Media həftəlik Buğa Bürcünü təqdim edir. Salam əziz Buğa Bürcü və Buğa Bürcü olanlara. Buğa Bürcü üçün Oxatan Bürcündən yeni ay maliyyə məsələlərini diqqət yetirmək şansı verir. Bu həftə buğalar maliyyə məqsədlərinə aydınlıq gətirməyi və maddi durumlarını gücləndirməyi hədəfləyə bilirlər. İnvestisiya, qənaət və ya gəlir mənbələrinin şəxsləşdirilməsi kimi addımlar onların maliyyə sabitliyini artırmaq üçün müdrik ola bilər. Bu həftə sizin üçün şəxsi qayğı ön plandadır. Həm fiziki, həm emosional sağlamlığınıza diqqət yetirin. Ümumi balansınıza töhfə verəcək müsbət vərdişlər inkişaf etdirin. Ehtiyatlı olmağınız lazım olan maliyyə qərarları və enerjilər var. Buna görə də instinktlərinizə etibar edin və lazım gələrsə müdrik məsləhətlər axtarın. Sabitliyiniz və etibarlığınız heyranlıq və dəstək cəlb edərək parlayır. Şəxsi inkişaf üçün dəyişiklik və çevrilməni qəbul edin. Dəyərləriniz haqqında düşünün və onların hərəkətlərinizlə uyğun olduğundan əmin olun. Bu həftə gələcək uğur üçün möhkəm zəmin yaratmaq üçün bir fürsətdir. Buğa, sevgidə sabitlik və həftə sizin tərəfinizdədir.